İndi bu xətti birləşdir. Santı, hə, tikiş payıdır. Ətəyində bu parçalarda saxlayıram 3 santı. Nə qədər böyük qatdansa, o qədər qəşəng görünür. İndi sən bunu birinci düzlüyünü çıxar, əyridir başı. Hə, bildim. Haradasa bura kimi kəsilib atılacaq. Görsən, sərkeşliyi var əməli. Belə qoyum. Bunu düz qatda da bu, bu hissəni. Neynədin? Yox, elə yox da. Sən bir çıxala çəkməmsən ki, elə. Ondan sonra yedir. Sən düz çıxardın. Santı yarım düz çıxarmıyor. Bu santı yarım deyil. Santı yarım haldasa buradadır. Böyle götürürüm sən. Okay. Onu öğretmem ona. Bak, bu yedir. Bak. Santı yarım bak buradadır. Ne görsen? İkinin yarısında. Hı. Birle üçün arasında da. Tam ortada. Bak burada. Ben gördüm ki burada iki santı götürürüm sən. Ama bunu da eğri çekmişsin. Sen bir ki abiyomla çıkmışsın şöyle. Bunu getirip de başını düz çıkarma. Elbuki bu nece devam edeyim. Sen de eğrini devam edersin. Saklıyorsan santiyanın üstünde.